Dol. Bizi çəkməyin. Değerli izleyiciler, hoş gördük sizleri. Bura Bakı şəhər, Sabunçu rayonu, Sabunçu qəsəbəsi. Ünvan. Ünvan necə gedir burada? Bilmirəm. İlyas Aslanov küçəsi. Ayağı altı, taxta ayağı altı. Bax, göründüyü kimi insanların gediş-gəlişi nəzərdə tutulan bax, avtonəqliyyat var. Ayağı altı da burada qaz xəttinə, istismarda olan qaz xəttinə bitişibdir. Bağlanıbdır, bərkidilibdir. Bu yol verilməz aldı. Nə obyekti tikilir burada? Dövlət Şəhər Salma Vaktiyatura Komitəsindən nə kimi icazə var? Əgər icazə varsa, məlumat lövhəsi hanı ki, nə növ xidmət sahəsidir burada, nə növ tikintidir burada, yalın qat, tək Mişar, Qaradağ, Mişar daşlarından hörülmüş, bax bu ictimai yaşa xidmət sahəsidir, nədir bu tikilən, ev deyil bu, çünki aşağısının biz pəncərə yerlərini, qapı yerlərini görsək, buranın aşağısının ictimai yaşa xidmət sahəsi olduğunu biz xüsusilə vurğulaya bilərik. İşçilərin burada, çalışdırılan işçilərin əməyin texniki təhlükəsizlik baxımından və əmək qanunvericiliyinin tələbləri baxımından nə yerdədir burada işçilər, biz onlara dair sorğu aparacağıq. Salam qardaş, niyə belə işləyirsiniz? Bax, burada dəbilqəsiz işçi geyim dərsiniz. Ha, kim verir o işçilmə? Sizi işlədən verməlidir. Tək işləyirsiniz burada. Versin, tək yəni. Tək nəzarətsiz olmaz axı belə işləyir. Versin, mən deyim verməlidir. Sizi işlədən şəxs kimdir burada? Tanımını başlayın. Tanımadığınız adamın qapısı necə işlədir? Çay, o çirik-çirik gətirmirəm mən. Çirik-çirik, kim gətirir? Tək işləmin, nə belə sizə təhlükəli olar. Çox təəssüflər olsun. İşçi təhlükəli işləyir burada. Biz tikilinin Fövqəladə Nazirliyindən görək, Fövqəladə Hallar Nazirliyindən nə kimi icazəsi var? Və bu cür tikilinin Dövlət Şəhər Salınma Arxitektura Komitəsindən və Müfaviq İcra Hakimiyyəti idarələrindən nə kimi icazəsi vardır ki, bax bu tikili bu cür şəkildə burada inşa edilmişdir. Məsələni diqqətdə saxlayacaq. Dövlət Şəhər Salınma Arxitektura Komitəsinin rəhbərliyi Anar Quliyevə buradan biz müraciət edirik. Dövlət başçısı cənab Prezidentimiz İlham Əliyev 3 Mart 2022-ci il tarixində video formatda Dövlət Şəhər Salınma Arxitektura Komitəsinin rəhbərinə ciddi şəkildə tapşırıq verdi ki, qanunsuz tikililərə son qoyulmalıdır və çox təəssüflər olsun ki, ancaq Sabunçu rayonunda Dövlət Şəhər Salınma Komitəsinin icazəsi olmadan və yaxud da hansısa bir razılaşma əsasında bax bu tikili nə əsas dayata keçirilibdir. Biz bu məsələni diqqətdə saxlayacaq, mövzunu diqqətdə saxlayacaq, mövzuya qayıdacaq. Tikilinin fasad hissəsində müxtəlif işləri görmək üçün taxta ayaq altı, hətta qanunsuz olaraq istismarda olan 110 mm-lik qaz boru xəttinə də metal məftillərlə də bərkidilmişdir. Bu öz növbəsində də yol verilməz aldı, inzibatı xəta məsuliyyətini yaradır. İşçini təhlükəli vəziyyətdə, işçi geyin dəsti ilə təhlükəli şəraitdə, bu cür vəziyyətdə əmək şəraitini təşkil etməklə çalışdırmaq, 198-ci maddə inzibatı xətalar məcəlləsində 500 maddə 1000 maddə cərimə nəzərdə tutulur və işçini yalqız vəziyyətdə, nəzarətsiz halda içəridə məişətdə istifadə olunan parçadan tikilmə ayaqqabıda da fərdi mühafizə vasitələrinin təhsiz olunmadan işçinin bu vəziyyətdə çalışdırmaq öz də əmək müqaviləsiz 2000 manata qədər cərimə nəzərdə tutulur. Sadaladığımız neqativ hallarla bağlı əks olunan bu video materiala inanırıq ki, ictimailəşmədən sonra aidiyyatı dövlət qurumları nəzarətə götürərək qanuni tədbir görəcəklər. Mövzunu diqqətdə saxlayırıq.